Herkese merhaba arkadaşlar, kanalımıza hoş geldiniz. Ortaya Karşı kanalı yeni bir videoyla yine sizlerle arkadaşlar. Dünyaca meşhur aktör Jean-Claude Van Damme'ın oğlu Azerbaycanlı kızla evlenir. Chris Van Damme, Fuada Hadzade adlı hanımla ailə hayatı qurur. Sözü gedən xanım piyanoçu və prezident təqaüdçüsüdür. 24 oktyabr 1999-cu ildə Bakıda doğulur. Qeyd edək ki, Chris Van Damme 1987-ci ildə Los Angeles-də anadan olub və o aktyor və kinoçu rejissordur. Oh, my God. You want to come here?